Yevlaqda bir neçə sakinin su sayğacı oğurlanıb. Bəs görəsən sayğacılara oğurlanan sakinlər buna görə hansısa cavabdehliyi daşıyırmı? Bax, bu barədə daha ətraflı sıradakı sujetimizdən biləcəksiniz. Sayğacı burada uğurladılar, nağarda, neynədilər, mənim sürüm gəlir. Yevlaq şəhəri Qamboy Quliyev küçəsindəki 1B nömrəli binada yaşayan Məhlugə Əhmədova deyir ki, bloka quraşdırılan su sayğacıları uğurlanıb. Qapını bağlayırıq, içəridə otururuq, çöldə nə xəbərimiz var. Bu qonşu başın qaldırdı ki, mənimki də yoxdur. O qonşu dedi, mənimki də yoxdur. Padiyez uzunu hamısı dedi, 6 padiyezli altısında ikini də söküb götürür. Zəhra Səmədova isə bildirir ki, sayğaclar uğurlandığından onlar hazırda 120 mənzillik bina üçün nəzərdə tutulan su çənindən istifadə edirlər. Su, obşu çən var, çənə gəlir, köhnədən var o çən. Ondan da istifadə edir. Da nəyə qədə şikayət edir. Yevlaq Su Kanalı İdarəsi vəziyyətdən xəbərdardır. İdarədən bildirilir ki, hadisə ilə bağlı araşdırmalar aparılsa da, bu vaxta kimi heç bir nəticə əldə olunmayıb. O da deyilir ki, sayğacıların qorunmasında abonentlər diqqətli olmalıdır. Sayğacıların qorunmasına və sazlığına vətəndaş cavab deyildi. Buna görə də biz dəfələrlə vətəndaşlardan xahiş eləmişik, bildirmişik ki, quraşdırılmış sayğaclara onlar özləri nəzarət eləsinlər. Qiymətli material, metallara görə satmaqdan ötürü bunu bəzi vətəndaşlar törədir. İdarədən verilən məlumata əsasən, hadisəyə görə sayğacıları uğurlanan sakinlərə hər hansı cərimə tətbiq olunmur. Həmin binalarda yenidən su sayğacılarının quraşdırılması nəzərdə tutulub. Elmir Həsənov, Nərmin İbrahimova, Ramin Ələsgərli, Yevlax.